Ağalla qələmin sponsorluğu ilə Aybek Tədris Mərkəzində ingilis dilində danışıq kurslarımız davam edir və ağallı qələmlərlə siz ingilis dilini öyrənə bilərsiniz. 1000 sözü rahatlıqla öyrənmək olar, düzdürmü? Bəli, çox rahatlıqla. Və ərsləri öyrənə bilərsiniz, sözləri öyrənə bilərsiniz. Mahnılar yükləyə bilərsiniz, mahnılar öyrənə bilərsiniz. Bəli. Düzgün deyilişini öyrənə bilərsiniz. Amma məsələn, mən əvvəlki kurslarda oxuyurdum. Burada yazılır, düzdür. Amma bəzən hərflər adam çaşdırır və yaxud da sən bu, məsələn, tutaq ki, bununla mən indi tanışam da, tutaq ki, bunu bilmirdim ki, bunu necə oxuyum. Bəli, ingilis transkriptoları, belə deyik. Amma burada artıq bizim səsləndirməmizi də belə Orange profesional şəkildə səsləndirir və sonra tərcüməsini deyir. Bundan əvvəlki artıq 8 dərsdə ağıllı qələmlə hissə-hissə məlumat vermişik. Yuxarıdakı kartda isə bu qələm haqqında ümumi məlumat var. Oradan girib, daxil olub əldə eləyə bilərsiniz informasiyanı. İnformasiyanı əldə eləyə bilərsiniz. Bəliklər, biz növbət dərsimizə başlayırıq. Oldu, buyurun, əyləşin. Salam dostlar, xoş gördük hər birinizi. Biz sizinlə keçən dəfə could mövzusuna toxunmuşduq. Bugün isə sizinlə have mövzusunun keçmiş zamanına toxunacaq. Və qeyd eləmək istəyirəm ki, Bahadır bəy bayaqları mənə deyir ki, artıq ingilis dilində danışmağa başlayın. 15 qrammatik mövzu olandan sonra artıq biz sizinlə yavaş-yavaş ingilis dilində danışmağa başlayacaq və bu o deməkdir ki, siz artıq nəyi, nə cür demək lazım olduğunu biləcəksiniz və sadəcə biz başlayacaq bunları təkmilləşdirməyə və ingilis ifadələrini bura əlavə eləməyə. Buyurun, başlayaq. Have, has. Malikim, malikdir, malikdirlər, malikik. Varımızdır, alternativ olaraq deyirik. Mənim varımdır, sənin varındır, bizim varımızdır, sizin, onların, bunun varıdır deməkdir. Var deməkdir ümumilikdə. Have, mən burada Azərbaycan dilində yazıram transkripsiyanı ki, sizə rahat olsun bunları ifadə eləmək. Have və has. Var ümumilikdə buna biz var deyirik, var. Sahibəm, malikəm, bir daha deyirəm. Keçən dərslərimizdə də demişdik, nə üçün biz demirik my have? Ona görə ki, mənim var deyil bu. Mən sahibəm deməkdir. Buyurun dostlar. Keçmiş zamanda have, baxmayaraq ki, I have, you have, we have, they have, artıq bunları biz bilirik. He has, she has və it has idi. Düzdürmü? Amma keçmiş zamanda bunların hər biri artıq had-dir. Has, have, heç bir fərqi yoxdur. Hamısı had-dir. Demək, indiki zamanda I have pen, keçmiş zamanda I had pen. İndiki zamanda he has headache, baş ağrısı var. Keçmiş zamanda he had headache olacaq. İndiki zamanda she had time. Üzr istəyirəm, she has time. Keçmiş zamanda she had time olacaq. İndiki zamanda it had. Məsələn, tail. Quyruq deməkdir burada. Yəni, məsələn, pişiyin, itin hansı bir heyvanın quyruğu var. Keçmiş zamanda it had tail olacaq. Oldu mu? Bunları bildik və biz indi keçmiş zamana müraciət elədiyimiz üçün indiki zamanı sıradan çıxardırıq. Və keçmiş zamanın zamanlarına baxırıq. Hər birində had olur. Artıq hazlər başqa bir formaya keçmir. Havlər tamam başqa cür bir müəyyən nəticə əldə eləmir bizim üçün burada. Hər biri eyni məna kəsb eləyir. I had, you had, we had,
They had, he had, she had, it had. Dedik. I had breakfast. Breakfast'ı bayağı yazdık. Gelin deyik. I had lunch. I had lunch. Ben günorta yemeğini yedim. I had lunch. Mesela 2 hours ago. Ago demektir evvel. Ancak before kimi onu müəyyən eləmirik. Before zaman qabağında qoyulmadan deyilir. Before yani evvel, evveller demektir. Ancak ago mütləq gerek zamanını göstərəsiz. 2 hours ago, 3 years ago, 5 minutes ago, 5 dəqiqə evvel, 3 il evvel, 2 saat evvel. Ago keçmiş zamanı müəyyən edir. Dedik ki, I had lunch 2 hours ago. Mən 2 saat bundan evvel günorta yemeğimi yedim. You had ball. Senin topun var idi. You had ball. Məsələn, deyək, məsələn, last evening. Dünən axşam, keçən axşam sənin topun var idi. Budur keçən zamana, keçən vaxta, keçmiş bir zamana təsadüf eləyən sözdür. Last. Biz bunu keçən dərsimizdə də demişdik. Keçən, ötən, keçmiş mənasındadır. We had lesson yesterday. Dünən bizim dərsimiz var idi. Düzdür? They had, məsələn deyək ki, family before. Onların əvvəllər ailələri var idi. Yəni, bu günləri hansısa bir məktəbdə mi, universitetdə mi ailəsiz yaşayırlar? They had family before və yaxud da bugün ailəsi yoxdur. He had mother. Deyək ki, yenə də 5 years ago. Onun anası var idi, 5 il əvvəl. She had, məsələn, nə deyə bilərik? Deyə bilərik, mən istəyirəm elə sadə sözlər istifadə edeyim ki, sizin üçün çətin olmasın onlarla cümlələri təkrar eləmək. Ona görə, yəni bunun çox nə əhəmiyyət kəsb elədiyi önəmli deyil, əsas dilimizə uyğunluğudur. She had, məsələn, deyə bilərik, book. O qızın, o qadının kitabı var idi. Deyə bilərik ki, məsələn, she had book the day before yesterday. Dünən yox, sırağa gün. Bu sözü burada yazırıq. The day before yesterday. The day before yesterday deməkdir, dünən yox, sırağa gün. She had book the day before yesterday. Dünən yox, sırağa gün. Deyirik, it had time. Və bunun zamanı var idi. Bunun zamanı var idi, for example, years ago. İllər əvvəl. Years ago. Bu formada istifadə edirik. I had lunch 2 hours ago. 2 saat əvvəl mən yemək yemişəm. Yəni, günorta yeməyimi yemişəm. You had ball last evening. Dünən axşam sən topun var idi. We had lesson yesterday. Dünən bizim dərsimiz var idi. They had family before. Onların əvvəl ailələri var idi. He had mother 5 years ago. 5 il əvvəl onun anası var idi. She had book the day before yesterday. Onun dünən yox sırağa gün kitabı var idi. It had time years ago. İllər əvvəl bunun vaxtı var idi. Yenə də qeyd edirəm ki, had köməkçi feildir və onu qarşıya keçirtməklə sual əmələ gətiririk. Had I lunch 2 hours ago? Had you ball last evening? Had we lesson yesterday? Had they family before? Had he mother 5 years ago? Had she book the day before yesterday? Had it time years ago? Və bu formada sualları əmələ gətiririk. Əgər had-lə, had-dən sonra not ifadəsini qeyd eləsək və bütün hədlərdən sonra not yazmış olsaq, qeyd eləsək desək, o deməkdir ki, yox idi. I had not lunch 2 years ago. Mən years dedim, bağışlayın. 2 saat əvvəl, 2 hours ago. 2 saat əvvəl günorta yeməyimi yeməmişəm. You had not ball last evening.
Dünün akşam senin topun yok idi. We had not lesson yesterday. Bizim dünün dersimiz yok idi. They had not family before. Evveler onların aileleri yok idi. But they had now. Ama indi var. He had not mother 5 years ago. 5 yıl evvel onun anası veyahut da dostu veyahut da tanışı hansı da bir şahsa malik değildi. She had not book the day before yesterday. But today she has. Mülgaysəli danışmağa başlamağınızı xayiş edirəm. Məsələn, keçmiş zamanla indiki zamanı. Mən ən çox bu cümlələrdən istifadə edirəm. Məsələn, deyirik ki, əvvəllər mənim sürücülük vəsiqəm yox idi və artıq bu cümlələri başlamalıyıq sizinlə dostlar deməyə. Bugün isə varımdır. Əvvəllər kitabım yox idi, indi varımdır. Necə deyirik? I had not book before. Əvvəllər kitabım yox idi. But now, but deməkdir amma, ancaq, lakin isə, but bu formada yazılır Azərbaycan dilində. But now deməkdir indi. Amma göstərəm. Ancaq lakin isə mənalarındadır. Now indi. Right now deyilən bir şey də var. Söz var. Right now, bu dəqiqə, indiki anda, bu an. Bunu da Azərbaycan dilində sizin üçün yazıram. Right now, indi, bu dəqiqə, bu an. At moment, at the moment deyirdik əvvəllər. At moment, yəni indi. At moment deyirik. Bunlar hamısı indi deməkdir. İndi biz bunu baxın, zəhmət olması qeyd eləyin və mən indi cümləmi bir də deyirəm. Mənim əvvəllər kitabım yox idi, indi kitabım var. I had not book before, but now I have book. But now I have book. Dostlar, artıq biz sizinlə yavaş-yavaş 2 cümlə, 3 cümlə bir-birinlə istifadə eləyərək birləşdirə bilirik. Deyirik, we had not many friends before, but now we have. Nə deməkdir? We had not. Bizim yox idi çoxlu dostlarımız. Many çoxlu deməkdir. Friends, dostlarımız, before. Bizim yox idi. We had not, yox idi. Many friends before, çoxlu dostlarımız əvvəllər. But now, düzdür, amma indi, biz dediyimiz kimi zaman əvvəldə də ola bilər, axırda da ola bilər. Biz indi burada zamanı əvvəldə işlətdik. Yavaş-yavaş artıq biz dil strukturuna da qayıtmağa artıq başlayırıq. Demək olar ki, but now-nu axırda da deyə bilərik, əvvəldə də. Amma but iki cümlənin bir-birinə bağlamaq üçündür. Amma bir-birindən fərqli cümlələr olanda but deyirik. Amma oxşar cümlələr olanda and deyirik. Məsələn, desəm deyir ki, we had not many friends before and now we have not. İndi də yoxumuzdur. O artıq təsdiqdir. Ona görə də orada and istifadə edirik. Deyirik, I had not book before and now I have not. İndi də yoxumdur. Book, book da deyə bilərik, məsələn. Bildik, bildik. Deyirik ki, we had not many friends before, but now we have a lot of friends. Artıq dostlar, iki cümləni bir-birinlə birləşdiririk. We had not many friends before, but now we have a lot of friends. Fikir verdiyiniz kimi, many sözü çox deməkdir. A lot of sözü də çox deməkdir. Eyni ifadədir. Nə üçün mən bir dəfə belə, bir dəfə belə qeyd elədim? Ona görə ki, indi sizə başa salmaq istəyirəm. Aydınlatmaq istəyirəm ki, çoxluq ifadə edən sözlər hansılardır və onlar hansı hallarda istifadə olunurlar. Amma yenə də təkrarlayırıq. I had not book before, but now I have many books. Mənim əvvəllər kitablarım yox idi,
İndi çoxlu kitablarım var. We had not many friends before, but now we have many friends. We have a lot of friends diyebilirik. Düzdür? Amma eyni şeyin devamı olursa, əvvəl yoxum idi, indi də yoxumdursa, but demərik. And deyərik. Çünki deyirəm, əvvəllər yoxum idi və indi də yoxumdur. We had not many books before and now we have not also. Həmçinin, to və yaxud da. Also deməkdir. Azərbaycan dilində də yazıram. Also deməkdir. Həm də. Həmçinin. Əvvəllər biz daha çox istifadə edirdik, dostlar, to sözündən. Amma indi cümlələrdə to sözü o qədər çoxdur ki, məstər to, yaxınlaşdırma to və s. var deyə iki özü də to mənasındadır. Ona görə də biraz bu to-dan biz uzaqlaşırıq, daha çox also istifadə edirik. Amma to da eşidəndə bilin ki, bu da həm də həmçinin mənalarını daşıyır. Oldu və davam edirik. Məsələn, necə deyə bilərik? Əvvəl təcrübəsi yox idi. İndi təcrübələri var. They had not experience before, but now they have experience. Buyurun, yazırıq. They had not experience before və yaxud da hansısa bir keçmiş zamana aid, last year, 3 years ago, hansısa bir sözü bura qoya bilərik. Düzdür? But now, amma indi, they have experience. Experience deməkdir təcrübə. Nə cür yazılır? Experience. Azərbaycan dilində sizin üçün yazdım. Experience. Və bu cümləni də zəhmət olmasa bənzərini özünüz üçün başlayın çoxaltmağa. Onların filan şeyi yox idi, indi var və yaxud da keçmişdə çoxlu şeylər var idi, indi yoxdur. Məsələn, deyirəm ki, I had iron before. Iron deməkdir ütü. Iron. Ütü. Ütüm var idi. I had iron before, but now I have not iron. İndi isə ütüm yoxdur. I had iron before, but now I have not iron. Bu cürə istifadə edə bilirik. Many söz verdiyim kimi çoxluq bildirən sözləri deyirik. Much. A lot of, very, çox vaxtı bunu dostlar səhv salırıq. Niyə görə səhv salırıq? Çünki biz bunların hansını harada istifadə eləməyi bilmirik. Many deməkdir çox. Amma nəyin çoxu? O şeyə ki biz deyə bilirik dənə, ədəd. Qələmə deyə bilirik neçə dənə qələm. Bir dənə, iki dənə, üç dənə, düzdürmü? Neçə dəfə deyə bilirik? Times deməkdir. Ona deyirik many. Ona görə ki, biz onu saya bilirik. Düzdür? Neçə dərs? Yəni, many lessons olacaq artıq. Düzdür? Amma o şey ki, dostlar, biz deyə bilmirik dənə, ədəd deyə bilmirik. Burada, məsələn, deyə bilmərik bir-birimizə ki, neçə dənə açsan? Biz deyirik, nə qədər açsan? Neçə dənə vaxtın var? Biz deyirik, nə qədər vaxtın var? Neçə dənə pulun var? Deyirik, nə qədər pulun var? Düzdürmü? Və yaxud da deyirik ki, neçə dənə xoşun gəlir? Deyirik, nə qədər xoşun gəlir? Həmin şeylərə, dostlar, biz deyərik, çoxdur. Amma sayılmayan və sayılan deyirlər bunlara. Amma əslində siz özü üçün həmişə sual verin. Neçə dənə, neçə ədəd deyə bildiyiniz hər şey many-dir. Nə qədər deyirsinizsə, o maçdır. Heç vaxtı çaşmayın zəhmət olmasa. Ədəd, dənə deyə bildiyiniz şeyə qədər deyə bilirsiniz. Amma qədər deyə bildiyiniz şeyə ədəd deyə bilmirsiniz. Ona görə də mütləq sualı ədədlə, dənə ilə verin. Oldu mu? Qədər nə versə sizi çaşdıra bilər. Soruşursunuz, neçə dənə qələm?
5 tane, 10 tane, 50 tane. Demek ki bu menidir, bunun çokluğunu bildiren söz. Neçə nəfər insan, neçə dənə insan deyə bilirik. Demek ki bunu many ilə verə bilirik. Doğrudur mu? A lot of dostlar, bu da çox deməkdir. Amma bu bir balaca tutumlu çoxdur. Mən sizə deyərəm ki, mənim şkafımda çoxlu kitab var. I have many books in my shelf. Şkafımda çoxlu kitab var. Niyə in my shelf dedim? Çünki keçən dəfə sizə başa salmışdım. Mənsubiyyət şəkilçisi ingilis dilində yoxdur. In shelf desəm sizdə sual yaranır. Kimin şkafında? Axı bu mənim şkafımdır. Deyirəm Azərbaycan dilində. Şkafımda. Ona görə də my shelf deməyim vacibdir. I have many books in my shelf. Kitab sayılır dənə-dənə. Doğrudur dostlar. Ancaq indi baxaq. Mən deyə bilərəm ona a lot of. Niyə? Çünki orada müxtəliflik var. Və ingilis dilində kitabım var, ərəb dilində var, rus dilində var, fransız dilində var. Düzdürmü? Böyüklər üçün kitablar var, kiçiklər üçün kitablar var, böyük kitablar var, balaca, təzə, köhnə. Müxtəliflik var mı burada dostlar? Ona görə də mən deyirəm I have a lot of books. Demək ki, çoxlu deməkdir. Bu tutumu çoxlu, müxtəlifliyi çoxlu. İndi baxaq, mən desəm ki, mən dünən çoxlu pul xərclədim. I spent much money. Çünki pulu dənə ilə, ədədlə deyə bilmirəm. İndi baxaq, görək mən a lot of money desəm nə deməkdir? A lot of money desəm, dostlar, o deməkdir ki, mən o pulu xırdalamışam, eləmişəm 1 manat, 5 manat, 10 manat və onun kəmiyyətindən artıq söhbət gedmir. Burada keyfiyyətindən söhbət gedir. Və yaxud da eurodur, dollardır, manatdır və s. müxtəlif pullardır. Yəni ki, müxtəliflik bildirir a lot of. Çoxluqdan da başqa müxtəlifliyi bildirir. Oldu, deyə bilərəm ki, vazada çoxlu konfet var. Yəni, o əgər mən desəm ki, məsələn, many, for example, sweets, many, for example, books, o deməkdir ki, bu çoxdur. Amma desəm ki, a lot of, o deməkdir, orada şokolad da var, orada sadə karamel də var, adi konfet də var. Onlar müxtəlifliyi bildirir. Nə deməkdir, dostlar, very? Very deməkdir dərəcə. Çox artırırsınız. Very burada ancaq maçla işlənir. Very many olmaz. Very, məsələn, a lot of olmaz. Very ancaq maçın dərəcəsidir, dostlar. Və bir də very sifətlərin qarşısında gələr. Çox ağıllı. Very clever. Çox hündür. Very tall. Çox gözəl. Very nice. Düzdür. Sifətlərin çoxluğunu gözəl, daha gözəl, ağıllı, daha ağıllı, hündür, daha hündür və s. Bu formada bildirir. Dostlar, düşünürəm ki, hədd mövzusunu bu qədər tamam eləyə bildik sizinlə. Diqqətli olun, artıq cümlələrimizi bir balaca genişləndiririk. 15-ci dərsdən sonra, 15-ci, yəni bu sayılan 15-ci yox, qramatika üzrə. Bildiyiniz kimi bugün bizim 14-cü dərsimizdir. Ancaq biz burada sayları keçmişik, söz önlərini keçmişik, təkrar dərslər keçmişik. Ona görə də bunlar qramatika sayılmır. Bunları qramatikamızı tam tamamlayıb 15 qramatika olandan sonra biz sizinlə artıq yavaş-yavaş cümlələrimizi genişləndirərək danışığa başlayacağıq. Hələlik isə biz nə cür demək lazımdır, nə cür düzdür onları öyrənirik. Sağ olun, diqqətinizə görə təşəkkür edirəm.